Zəngilandır, Qubadlıdır, Laçındır, Kəlbəcərdir. Bu ərazilərdə demək olar ki, mina basdırılmayıb. Necə olur ki, Azərbaycan vətəndaşları öz ana yurdunda öz ocaqlarını yandıra bilmirlər. Amma Azərsun şirkəti o əraziləri indidən zəbt edib. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı siyasi elmlər doktoru Professor Sabir Məmmədli deyib. Professor, minalanmamış ərazilərdə yubanmadan sürətli məskunlaşma işlərinin aparılması lazım olduğunu bildirib. Olaraq belə demək istəyərdim ki, düzdür, burada mina sahələrinin yəni xəritələr məsələsi, minaların basdırılması məsələsi reallıqdır. Yəni bu dövr ərzində 160 nəfərdən artıq Azərbaycan vətəndaşı minalara düşüb ya deməli həlak olub ya müəyyən mənada belə xəsarət alıblar. Bunun hamısı statistikada yəni, özünü göstərir. Amma eyni zamanda böyük bir ərazilər var ki, yəni o təmas xəttindən içəridə olan, dərinlikdə olan xəttlər, ərazilər var ki, deyək ki, Zəngilandır, Qubadlıdır, Laçındır, Kəlbəcərdir. Bu ərazilərdə demək olar ki, mina basdırılmayıb. Yəni, bunu ermənilər heç çatdıra da bilmədilər. Üstəlik də ki, yəni, o imkan da olmadı onlara. Bu mənada həmin ərazilər sürətli şəkildə məskunlaşmalıdır. Və Qarabağ Komitəsi olaraq biz dəfələrlə bu məsələni gündəmə gətirmişik. Amma təəssüflər olsun, hakimiyyət orqanları, siz diqqət yetirin, o əraziləri bir neçə şirkət vasitəsilə artıq becərirlər. İstər Cəbrayıl ərazisi olsun, Zəngilan, Qubadlı ərazisi. Çünki bəzi bizim... Belə mübahisəyə səbəb olan faktor da budur. Bəli, Tabii. Bəli. Boş yerlər qalmıyor, Rüfət bəy. Oraların hamısı demək olar ki, əkin səhvin aparılıb. Onlarda o bağlardan bağlar becərilir. Yəni özəcə konkret olaraq şirkətlərin alını deyillər. Azərsun şirkəti böyük əraziləri, o da ucuzsuz, bucaqsız əraziləri əkin səhvin aparıb orada demək becərmə işlərinə məşğul olur. Eyni zamanda başqa şirkətlər də. Yəni bu proses sözsüz ki, bu insanlarımız bunu görür və ona görə də haqlı olaraq hiddətlənirlər ki, bəs necə olur ki, Azərbaycan vətəndaşları gəlib orada öz ana yurtlarında ocaqlarını yandıra bilmirlər, öz qəbirlərini ziyarət edə bilmirlər, bu yaxınlarının, qohumlarının, belə dədə keçmişlərini. Amma Azərsun şirkəti bax, bu prosesdə belə kənardan gəlib bütün bu əraziləri faktiki olaraq zəbt edib də əkin səhvinlə məşğul olur.